İyulun 12-sində Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Türkiyə Böyük Millət Məclisinin sədri Numan Qurtulmuşu qəbul edib. Numan Qurtulmuş Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyib Ərdoğanın salamlarını dövlətimizin başçısına çatdırıb. Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirib, onun da salamlarını Rəcəb Tayyib Ərdoğana çatdırmağı xahiş edib. Dövlətimizin başçısı Türkiyədə keçirilmiş prezident və parlament seçkilərində qələbə münasibətilə bir daha təbriklərini çatdırıb. Görüşdə Azərbaycanla Türkiyə arasında dostluq və qardaşlıq münasibətlərinin bütün sahələrdə, o cümlədən parlamentlər arası sahədə uğurla inkişaf etdiyi məmnunluqla vurğulanıb. Numan Qurtulmuşun səfərinin əlaqələrimizin inkişafına töhfə verəcəyi qeyd olunub. Söhbət zamanı Türk Dövlətləri Təşkilatının daha da gücləndirilməsinin, bu təşkilat və Türk formatı altında əməkdaşlığın möhkəmləndirilməsinin vacibliyi vurğulanıb. Öz növbəsində Prezident İlham Əliyev sosial xidmət haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə qanunu təsdiq edib. Dəyişikliyə əsasən sosial xidmət haqqında Azərbaycan Respublikası qanununun 17.1 maddəsindən himayədar ailə sözləri çıxarılıb. Prezident İlham Əliyev Polşanın Krakov şəhərində keçirilən 3-cü Avropa oyunlarında ən yüksək nəticələr göstərmiş Azərbaycan Respublikası idmançılarının, onların məşqçilərinin və idmançıların oyunlara hazırlığı prosesində iştirak etmiş digər mütəxəssislərin mükafatlandırılması haqqında sərəncam imzalayıb. Sərəncama əsasən Azərbaycan Respublikasının 2023-cü il dövlət büdcəsində nəzərdə tutulmuş Prezidentin Ehtiyat Fondundan Gənclər və İdman Nazirliyi 900 min manat vəsait ayrılıb. Daha sonra Prezident İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva Mərkəzi Nəbatat Bağının ərazisində aparılan abadlıq, yenidən qurma və tikinti işlərinin gedişi ilə tanış olublar.